Pandemiya qaydalarını nereye tələbsiz? İstər ictimai nəqliyyat vasitələrində, istərsə də marketlərdə və digər qapalı məkanlarda bu cür hallar tez-tez yaşanır. Ona görə də mobil qruplar reydlərin sayını artırıblar. Dəfələrlə reydlərimizə baxmayaraq, ancaq yenə də görürsən ki, obyektlərdə həm girişdə aynı hal-hazırda sizdə yoxdur, ispirt yoxdur. Yoxlamalar zamanı bəzi obyekt sahiblərinin də məsuliyyətsizliyi üzə çıxıb. Müəyyən edilib ki, sanitar rejim qaydaları təlimata uyğun təşkil edilməyib. Oğlum, mən içəri yani onun girdiyini belə görmədim. Yani girənlər hamısı tapışıram maska taxın. Pilusda orada yazmışam mən. Maskası içəri daxil olmayın, məsafəni gözləyin. Mobil qrup üzvləri nəzarət tədbirləri ilə yanaşı qayda pozanlarla maarifləndirici söhbətlər də aparırlar. Onlara bir daha tövsiyə olunur ki, qapalı məkanlarda tibbi maska taxsınlar, sosial məsafəni gözləsinlər, gigiyenik məhlullarla əllərini dezinfeksiya etsinlər. Sonra artıq bugündən etibarən isə fevralın 15-dən 3-cü vaksinasiya olunmuş dozada, vaksin dozası vurmuş şəxsləri biz buraxırıq. Ancaq 3-cü doza vurulmayıbsa da, vaksinasiya olunmuyorsa biz artıq onu içəri buraxmamalıyıq. Hər kəsin sanitar epidemioloji qaydalara əməl etməsi vacibdir. Lakin unutmamalıyıq ki, koronavirus bəlasından qorunmağın ən effektli yolu peyvənd olunmaqdır. Artıq Göygöldə əhalinin 80%-nə koronavirus əleyhinə vaksin vurulub. Bunun da 15633 nəfəri booster doza alanlardır. Mən 3-cü dozanı vurdurmağa gəlmişəm və bunu bütün ətrafıma hamıya məsləhət görürəm. Çünki ancaq bugünkü gündə dünyamızda olan bir bu qlobal problemi biz bununla həll edə bilərik. Vaksinasiyadan yəni yayınmaq lazım deyil. Əhalinin peyvənd olunması üçün Göygöl rayon mərkəzi xəstəxanasında stasionar, eləcə də 5 səyyar briqada yaradılıb. Onu da qeyd edək ki, görülən tədbirlərə baxmayaraq hazırda bu rayonda 348 aktiv korona xəstəsi var. Yoluxmanın başlıca səbəbi isə çəkilişdən də gördüyünüz kimi bəzi vətəndaşların karantin qaydalarına ciddi əməl etməməsidir. Xaliq Qurbanlı, Fuad Quliyev, Səkinə Hacıyeva, ATV Xəbər.